Təbi seçmə bütün proses boyu müəyyən dərəcədə variasiya anlayışından asıldır. Yəni növün istənilən populyasiyasında bəzi genetik variasiyalar olur. Məsələn, deyək ki, bu yumrular növləri göstərir və bu növ bu rəngdədir. Biraz daha əlavə edim, digərləri isə bu rəngdə. Yox, bu eyni rəng oldu. Bu, bu və bu və bəzən hər hansı bir səbəbdən ortada buradakı növlərin həyatda qalmağını və çoxalmalarını təmin edəcək ətraf mühit amili olmur. Amma ola bilər ki, əksinə, buradakı növ çoxalması üçün əlverişli şərait yaradan ətraf mühit amilləri olur. Nədənsə bu növ daha tez-tez digəri isə daha az çoxalma qabiliyyətinə sahib olur. Bəziləri ya ölür, ya da bir quş tərəfindən yeyilir və ya sadəcə çoxalma qabiliyyətinə malik olmurlar və ya buradakılar kimi aralıq bir mövqeydə olurlar. Beləliklə zaman keçdikcə bu populyasiyada görə biləcəyiniz fərqli xüsusiyyətlərin tezlikləri dəyişir və əgər yetərlikədər güclü olsalar, hətta bu növlər dominantlaşa bilər. Çünki onlar fərqlidirlər və ya başqa bir səbəbi olur. Bir çox səbəbi ola bilər. Nəticədə isə fərqli bir növə çevrilə bilər. Əsas sual isə varyasiyaya nəyin səbəb olduğudur. Populyasiyada buna nə səbəb olur? Hətta bəzi populyasiyamızda belə bir insanın sarı saçlara sahib olmasına, digərinin qəhvəyi, başqa birinin isə qara saçlarının olmasına, dəri rənglərimizin və boylarımızın fərqliyinə səbəb olan şeylər saysız-hesabsızdır. Bəs səbəbləri nədir? DNT videosunda da haqqında bir az danışdığımız digər anlayış isə mutasiya idi. Öyrəndik ki, DNT sadəcə bu əsasların bir ardıcıllığıdır. Adenin, guanin deyək ki, burada biraz timin var. Biraz daha adenin və sitozinin var. Əgər sırada kifayət qədər bunlardan olarsa, bir neçə yüz və ya bir neçə min zülal kodlana bilər. Yaxud da digər zülallara nəzarət edən zülalları kodlaya bilərlər. Ancaq ola bilər ki, bunlardan birində dəyişiklik olsun. Ola bilər ki, bu sitozin hər hansı səbəbdən təsadüfi şəkildə guaninə çevrilir və ya bunlar silinir və bu da deynteni dəyişir. Lakin təsəvvür edin ki, mən gedib kiminsə kompüterində kodları təsadüfi olaraq dəyişməyə başlasam, heç özüm də nə etdiyimi bilmədən təsadüfi hərflər əlavə etməyə başlasam, yəqin ki, proqramı pozacağam. Çox vaxt bunun heç bir nəticəsi olmur. Yəni kiminsə kompüterində bir proqrama daxil olsam və sadəcə 1-2 boşluq əlavə etsəm, proqramda nəticəsi olmayacaq. Ancaq nöqtəli vergülləri silib, rəqəmləri dəyişsəm böyük ehtimalla proqram pozulacaq. Yəni ya heç nə baş verməyəcək, ya da orqanizm məhv olacaq. Mutasiyalar bəzən hüceyrəni yolundan çıxarır və biz xərçəng haqqında bəlkə də çox video çəkəcəyik və bunun özü də orqanizma ümummilikdə zərər verə bilər. Baxmayaraq ki, orqanizmin soyulmasından sonra baş verərsə, bu orqanizmə qarşı seçilmiş bir şey olmaz və ötürülməz. Yenə də çox dərinə getməyəcəyəm. Əsas məsələ burasındadır ki, mutasiyalar varyasiyanın qəneəedici mənbəyinə bəzəmir. Ola bilər ki, dəyişikliklərdə rolları olsun, lakin içəridən müxtəliflik yaradan mutasiyadan başqa daha dərində nə isə bir şey olmalıdır. Bəlkə də buna populyasiya daxilində varyasiya deməliyəm. Cavab isə elə qarşımızdadır. Həqiqətən də cavabımız biolojiya ilə ən təməl mövzulardan birinə toxunur. Hətta o dərəcədə ki, insanlar heç bunun niyə belə olduğunu belə sorğulamır. Bu cinsi çoxalmadır. Cinsi çoxalma nüvəsi olan bütün orqanizmlərdə mövcuddur və biz onları eukaryotlar adlandırırıq. Bəlkə eukaryotlar və prokariotlara aid geniş bir video hazırlayaram. Amma bu itkilərin hamısında buna baxsanız, əslində bütün hamısında yox, amma nüvəsi olan hüceyrələrdə ümumi olaraq erkəklər və dişilərdə olan bu fenomeninin olduğunu görərsiniz. Bəzi canlılıqlarda orqanizm həm erkək, həm də dişi ola bilər. Amma buradakı ortaq fikir bütün orqanizmlərin öz genetik materiallarının digər orqanizmlərin genetik materiallarının versiyaları ilə qarışan formalarını əmələ gətirməsidir. Və bu tip bir tomurcuqla maya daxil olan hängamə yolu ilə nəcür dəyişiklik yaranırsa yaransın, özümü kopyaladığım yer yenə eyni şəkildə neqativ olacaq. Çox vaxt bu orqanizmi məhv edəcək. Bəs cinsi çoxalma zamanı nə baş verir? Bəli, sanki siz bir növ DNT hovuzunun növlərində mümkün olan bütün DNT kombinasiyalarını qarışdırmağa və birləşdirməyə davam edirsiniz. İndi icazə verin, bunu sizin üçün biraz aydınlaşdırım. Qoyun əvvəlcə çəkdiyim bu qorxunt cızma qaraları silim. Bizim hamımızın gəlin elə insanlardan davam edim. Elə özümüzdən. Hər birimiz 23 cüt xromosoma sahibik və hər cütdə bir xromosom anamızdan və digəri isə atamızdan gəlir. Qoyun bunu çəkim. Atamın xromosomlarını mavi ilə çəkəcəyim. Mənim 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 20 bitmək üzrədir. Bir azını da buralara yazım. 16 17 18 19 20 21 22 və sonra mən fərqli olanı bura atacağam. Bura y-ə oxşar birini atdım və indi x və y xromosomları barədə Daha ətraflı danışacağıq. İndi mənim anamdan gələn 23 xromosomum var. Stereotip olmayım, amma bunu daha qadına məxsus bir rənglə edim. İndi isə baxaq görək, demək mənim anamdan gələn 23 xromosomum var. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14. 15 16 17 18 19 20 21 22 23 Burda nə baş verir? 23-ü anamdan, 23-ü isə atamdan gəlib. Bu xromosomlardan hər biri mən onları bir-birinə yaxın çəkmişəm. Ona görə də gəlin bu cütlərdən birini yaxınlaşdıraq. Deyək ki, biz xromosom nömrə Mən sadəcə bu xromosomu nömrə 3 adlandıracağam. Xromosom 3-ü yaxınlaşdırım. Burada biri anamdandır. Əslində bəlkə elə-belə edim. Unutmayın ki, xromosom olduqca böyükdür. Əgər DNT-ni nəzərə alsaq, DNT sadəcə davamlı fırlanar və əslində bütün bu zülalları əhatə edərək bu quruluşu əmələ gətirir. Bu çox böyükdür. Bu uzun DNT ardıcıllığının sıx dolanmış versiyasıdır. Və bunu belə təsvir edə bilərik. Əslində həmişə bu cür olmasa da, çox vaxt onu sıx dolanmış halda çəkirlər. Bundan daha ətraflı bəhs edəcəyik. Elə isə deyək ki, bu mənim anamdan və bu da atamdan gəlib. Gəlin bunu xromosom 3 adlandıraq. Hər ikisi xromosom 3-dür. Burada əsas mövzu isə mənim ana və atamdan fərqli xüsusiyyətlər qazanmağımdır. Həddindən artıq sadələşdirəcəyəm. Amma bu həqiqətən də sizə nə baş verdiyini yaxşı izah edə bilmək üçündür. Bu xromosom 3-dəki xüsusiyyət saç rəngini təyin etmək üçündür. Bəlkə də mənim atam, mən yenə həmişəki nümunəmi misal gətirəcəyəm. Atamın çox düz saçları var. Ona görə də bu xromosomda hər dəfə düz saçlılıq geni var. Deyək ki, tam burada olan kiçik bir şeydir. Unutmayın ki, bu gen minlərlə əsas cütü ola bilər. Ancaq deyək ki, bu saçın düz olması üçündür. Mənim atamda da bu genin versiyası düzlük üçün allelə sahib idi. Və unutmayın ki, bir allel sadəcə genin bir versiyasıdır. Ona görə də mən onu düz saç üçün düz allel adlandıracağam. İndi mənim anamdan gələn bu xromosom istisnalar olsa da, bu çox vaxt eyni genləri kodlayır. Ona görə də mən onları bir-birinə yaxın qoydum. Beləliklə bunda da Düz saçlılıq və ya qıvrım saçlılıq geni olacaq və anamın saçları əslində qıvrımdır. Ona görə də tam burada onun qıvrım saçlılıq geni var. Buradakı genin versiyası qıvrım alleldir. Gen yalnız sizin saçınızın qıvrım olmasını və ya olmamasını bildirir. Genin hər bir versiyası allel adlanır. Qıvrım saçlılıq alleli mənim bədənimdə və ya hüceyrələrimdə bunların hər ikisindən olanda Və bu mənim bədənimdəki bütün hüceyrələrdə var. Onların hər biri cinsi hüceyrələr istisna olmaqla, biz onlar haqqında da danışacağıq. Lakin çoxalmada iştirak edənlərdən başqa, qalan bütün hüceyrələrdə bu tam xromosom dəsti var və mənə görə bu heyratamizdir. Lakin yalnız müəyyən xromosomlar, məsələn, bu genlər dırnaqlar üçün tamamilə yararsız olacaq. Çünki burada düz və qvurum olmağın o qədər də böyük əhəmiyyəti yoxdur və mən sadələşdirirəm. Bəlkə başqa bir yöndə təsir edərlər. Amma gəlin sadəlik üçün deyək ki, bu hissələrdə etmirlər. Yəni müəyyən genlər bədənin müəyyən hissələrində əks olunur. Lakin hər bir bədən hüceyrəniz, biz bunu somatik hüceyrələr adlandırırıq və cinsi hüceyrələrdən ayıracaq və bunu sonra daha ətraflı danışacağıq. Beləliklə bu mənim bədən hüceyrələrimdir. Cinsi hüceyrələrin əksi olub ümumi hüceyrələrin əksəriyyətini təşkil edir. Sizə aydın olsun deyə bura yazacağam. Cinsi hüceyrələr kişilər üçün sperm hüceyrələri və qadınlar üçün yumurta hüceyrədir. Lakin hüceyrələrimin çoxu bu cür qurulmuşdur. Və sizə başa salmaq istədiyim şey, hər xüsusiyyət üçün biri anamdan, Digərisi isə atamdan iki versiyamın olduğuudur. Bu ikisi homoloq xromosomlar adlanır. Məsələn, homoloq və ya homo sapiens, hətta homoseksual və ya homogen sözlərində bu prefiksi həmişə eyni mənasını verir. Düzdür? Həmişə bununla qarşılaşırsınız. Onda homoloqda demək olar ki, eyni deməkdir. Çox vaxt eyni gen dəstini kodlayırlar. Amma tamamilə eyni deyildirlər. Əslində eyni genin bir qədər fərqli versiyalarını kodlaya bilərlər. Lakin beləliklə hansı varianta sahib olmağımdan, məndə hansının təzahür etdiyindən aslı olaraq genotipim sizi yeni bir terminlə tanış edib. Bilirəm sizi buradakı terminlərlə tənqə gətirdim. Mənim genotipim tam olaraq məndə hansı allelərin, genin hansı variantının olmasıdır. Buna görə də mən qıvrım allelinin 5-ci versiyası kimi oldum. Gen hovuzumuzda qıvrım allelin də müxtəlif versiyaları ola bilər. Məndə düz saç allelinin versiyaları da ola bilər. Bu mənim genotipimdir. Fenotipim isə saçımın həqiqətən necə göründüyüdür. Məsələn, saçları bir-birinə çox bənzəyən 2 nəfər bunu belə kodlayan fərqli genotiplərə sahib ola bilərlər. Və buna görə də onlar bir-birinə çox bənzəyən fenotipə sahibdirlər. Deməli, fenotip fərqli genotiplərə təzahür edə bilər. Bu sadəcə haqqında düşünməli olduğumuz və gələcəkdə də bu haqqda danışacağımız bir mövzudur. Amma mən sizi bununla tanış etmək istədim. Bu mövzuya variasiya, dəyişkənlik haqqında danışmaq istədiyim üçün toxundum. Bəs dəyişkənlik necə baş verir? Gəlin belə deyim, mənim övladım olsa, nə baş verər? Əslində bir oğlum var. Mənim oğluma ötürəcəyim bu genlərin yarısının təsadüfi bir kolleksiyası olacaq. Hər homoloq cüt üçün mən birini ya anamdan ya da atamdan aldığımı verəcəyəm. Elə deyil. Onda deyək ki, yumurta hüceyrəsini dölləyəcək olan sperm hüceyrəsində bundan, bundan və ya bu 23 dəstdənd hər hansı birini seçə bilərəm. Və deyirsiniz ki, burada neçə kombinasiya var. Deməli hər dəst üçün 2 homolog xromosomdan birini seçə bilərəm və bunu 23 dəfə edəcəyəm. 2 * 2 * 2, yəni 2^23. Beləliklə mən oğluma və ya qızıma 2^23 dəfə fərqli versiya ötürə bilərəm. Mitoz və ya meyoz haqqında danışanda bunun necə baş verdiyindən bəs edəcəyik. Sperm hüceyrələri yarananda əsasən Bir xromosomum malik olur. Spermdə 23 cüt xromosom yerinə yalnız 23 xromosom olur. Məsələn, hərəsindən birini götürəcəyəm və daxil olacağı meyoz prosesində bir qədər sperm yaradacağam və hər sperm hüceyrəsində hər cütdən bir versiya olacaq. Beləliklə, bəlkə də bu xromosomu atamdan, digərini isə anamdan götürmüş olacağam. İndi bir neçəsini daha bağışlayıram. Onları daha yaxın çəkməli idim. Anamdan bir az daha bağışlayıram. Sonra xromosom 5 üçün atamdan və s. Amma burada 2 üzeri 23 kombinasiya var. Çünki 23 cütüm mövcuddur. Həyat yoldaşımın yumurta hüceyrəsinə də eyni şey baş verəcək. Onun homoloq cütlərdən hansını əlavə edəcəyinə bağlı olaraq əlində 2 üstdə 23 fərqli DNT kombinasiyası var. Yəni bunlar bir bütün yarada biləcəyi mümkün kombinasiyalardır və mən nümunə olaraq öz həyatımı göstərirəm. Lakin bu hər şeyə aiddir. Bu cinsi çoxalma keçirən hər növə aiddir. Deməli məndə 2 üstdə 23 DNT kombinasiyası varsa və mənim həyat yoldaşımda da 2 üstdə 23 DNT kombinasiyaya sahibdirsə Deməli biz 2^46 kombinasiya əmələ gətirə bilərik. İndi bunun necə böyük bir rəqəm olduğunu təsəvvürünüzə gətirmək üçün deyim ki, bu hazırda planetdəki insanların sayından təxminən 12000 dəfə çoxdur. Yəni sadəcə bir cütün belə yarada biləcəyi çox miqdarda varyasiya var. Bunun belə yetərli olmadığını düşünsəniz, meyoz zamanı bu homolog cütlər arasında DNT rekombinasiyası baş verir. Və biz bu haqqda da danışacağıq. Bu deməkdir ki, meyoz zamanı bu homoloq xromosomlar yan-yana düzüləndə kasinqover dediyimiz şey baş verir və buradakı bütün DNT buradan keçir və buraya toxunur və buradakı DNT də buradan keçir və buraya toxunur. Yəni buradakılar ora gedir, ordakılar buraya. DNT-nin çarpazlaşmasından sonra əldə etdiyimiz şey isə budur ki, anamdan gələn hissədə Bir parça atamdan gələn bir parça isə anamdan gələn hissə var. Bunu düzgün rənglə edim. Bu anamdan belə gəlir. Bu dəyişkənliyi daha da artırır. İndi isə demək olar ki, xromosomların bu DNT yığımlarının hər birinin olduğu yerdə mübadilə etdiyimiz fərqli xromosomlardan bəhs etmək yerinə, demək olar ki, gen səviyesindəki fərqli kombinasiyalara baxıb və bunu sonsuz bir dəyişkənlik şəklində düşünə bilərsiniz. Bir populyasiyada eyni genin fərqli versiyalarını qarışdırmağa və birləşdirməyə başlasanız, bütün dəyişiklikləri təsəvvür edə bilərsiniz. Siz təkcə bir genə də baxmırsınız. Yəni reallıq budur ki, genlər özləri nadir hallarda xüsusi bir əlaməti kodlayırlar. Yəni nadir hallarda bir genə baxıb bu qəhvəyi saçdır və ya başqa birinə baxıb bu intellektdir və ya başqa birinə baxıb Bu necə xoşa gələn bir insana aittir deyə bilərsiniz. Adətən genlər inanılmaz dərəcədə mürəkkəb bir şəkildə qarşılıqlı təsirdə olurlar. Bilirsiniz ki, saç bir çox xromosomdakı bütün bu genlər tərəfindən və bu çoxsaylı xromosomlardakı bir sıra genlər üçün kodlaşdırıla bilər. İndi fərqli kombinasiyaların hamısı barədə fikirləşin. Sonra birdən-birə, bəlkə də daha əvvəl heç mövcud olmayan bir kombinasiya ortaya çıxır və çox uğurlu olur. Ancaq bu barədə düşünmək lazımdır, çünki bu kombinasiya ötürülə də bilər. Rekombinasiya nəticəsində ötürülməyə də bilər. Bu barədə sonra ətraflı danışacağıq. Ancaq sizi cinsi çoxalmanın bu növü ilə tanış etmək istəyirəm, çünki o populyasiyada varyasiyanın həqiqətən də əsas mənbəyidir. Məna görə bu bir növ fəlsəfi fikirdir. Çünki biz demək olar ki, erkək və dişinin olması fikrini sorğu-sualsız qəbul edirik. Çünki bu universal bir fikirdir. Lakin bu barədə bir az oxudum və aşkar oldu ki, bu əslində təxminən 1.4 milyard il əvvəl ortaya çıxıb və demək olar ki, faydalı bir xüsusiyyətdir. Çünki bu səviyyədəki bir təşikliklə tanış olduqda təbii seçmə başlaya bilər. Saf mutasiyadan daha güclü bir dəyişkənliyə və bəlkə də daha əvvəlki ilkin çarpazlaşma formalarından cinsiz çoxalmaya keçəndə Və variasiyaya sahib olduğunuzda, daha elverişli şəkildə təbii seçmənin baş verdiyini deyə bilərsiniz. Belə ki, çoxa bilən və dNT-lərini mahiyyət etibarı ilə birləşdirib, bu şəkildə qarışdırıb cütləşdirə bilən növlər daha çox müxtəliflik yarada bildilər və beləliklə ətraf üçün daha yararlı şəkildə seçildilər. Və beləcə Onların sayı bunu edə bilməyənlərdən çox olmağa başladı. Beləliklə də bu universal bir xüsusiyyət halına gəldi. Amma belə bir dünya xəyal edə bilərsiniz və bu dünyada yazılmış elmi fantastik kitablar da var ki, 3 cins olsun. Cins 1, 2, 3. 10 cins ola bilərdi. Təəccüblü olsa da yer üzərində 2 cinsin olması bir populyasiyaya dəyişkənlik gətirməyin çox faydalı və stabil bir yol olduğu ortaya çıxıb. Ümid edirəm ki, maraqlı oldu. Gələn dəfəki videoda meyoz və mitozun gedişatından daha ətraflı bəhs edəcəm.